problemlər daha çox özünü göstərəcək. Mövzunu istədiyimiz müzakirə eləyək. Birbaşa bağlantıda iqtisadçı Eldəniz Əmirov bizi gözləyir. Eldəniz bəy, hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr Eldəniz bəy. Hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr. Eldəniz bəy, bu son araşdırmalar, rəylər, fikirlər nə deməyə əsas verir? Kapital xərclərinin artmayacağı halda enerji böhranları olacaq. Kapital xərcləri niyə azalır ki? İbrahim da e qiymətlərində bizim son dövrlərdə müşahidə etdiyimiz vəziyyət, neft qiymətlərinin kəskin aşağı düşməsi aparıcı neft şirkətlərini alternativ üsullara əl atmağa vadar edir. Təkcə bu neft şirkətləri deyil, eyni zamanda da OPEC və OPEC plus ölkələrinin deməli son dövrlərdə davamlı olaraq olan toplantılarında neft qiymətlərinin tənzimlənməsi üçün aparılan addımlar məhz neft şirkətləri ilə həmrəyliyin bilavasitə göstəricisidir. O çıqıldı neft şirkətlərinin məsə e, deməli ənənəvi enerji resurslarına investisiya həcmlərinin azaldılmasına hələ e, 17-ci ildə neft şirkətlərinə aparıcı neft şirkətləri e, təxminən invest investisiyalarının 1/5-ini alternativ enerjiyə yatıracağını e, elan etmişdilər. Hətta e, deyək də 2018-ci il may ayı idi, səhv etmirəmsə. E, neft şirkətləri arasında özünə bir e, böyük çəki tutmuş data oil şirkəti adını belə dəyişərək Equinor e, olaraq adlandırıldı. Yəni bu adına baxsaq, equi bərabərlik anlamında gələn bir sözdür. E, yəni bütün enerji resurslarına, bütün enerji sahələrinə bərabər şəkildə e, belə də investisiyanın yatırılması, bərabər fəaliyyətin bərpası kimi məsələlər vardır. Hazırda isə məsələn, Saude Krallığından tutmuş belə e, aparıcı e, neft şirkətlərindən məsəl andəvi enerji resurslarına investisiya yatırmağı çağırır. Aparıcı neft şirkətləri isə bununla paralel olaraq alternativ enerjiyə də kifayət qədər investisiya yatırır. Bunun da nəticəsi e, olaraq biz bu günləri, yəni neft qiymətlərinin artımını müşahidə edirik. Yəni neft qiymətlərinin bu günkü artımı post-pandemiya dövründə neftə olan tələbatın təkcə artması ilə deyil, eyni zamanda da bu sahəyə investisiya yatırımında olan azalmalardır. Başqa sözdə aparıcı neft şirkətləri Baş ənəvi neft sektoruna, deməli investisiya həcmlərini azaltmaqla həm neft qiymətərində bu günkü onları qane edəcək bir neft qiymətlərinin səviyyəsini təyin etmiş olurlar. Eyni zamanda da bildiyimiz kimi investisiyalar ümumiyyətlə investisiya həcmləri heç bir şirkətin maliyyə resursları məhdudsuz deyil. Yəni müəyyən həcmlər vardır. Və o müəyyən payları da alternativ enerji istiqamətində yönəltməklə deməli həm digər alternativ enerji sahəsində olan öz gələcək fəaliyyətlərini planlamış, o sahəyə investisiyanı yatırmış olurlar. Eyni zamanda da bugünkü neft qiymətlərini onlara sərf edəcək bir səviyyədə saxlamış olurlar. E, keçmiş təcrübələr nəyi göstərir? E, ümumiyyətlə böhrandan yaxa qurtarmaq üçün nə etmək lazımdır? Yoxsa mümkünsüzdümə bu? Bilirsiniz, e, məni enerji resursu ilə bağlı e, böhran e, bilə vasitə belədir. İstehlakçı ölkələr üçün bu böhran hesab edilə bilər. E, istəsal sahələrinin belə deyək neft sektoru üzrə e, formalaşdıran ölkələr cumi böhran hesab edilə bilər amma iqtisadiyyatını neft sahəsi üzrə quran, neft hasilatının həcmi ilə, neftin ixracı ilə öz iqtisadiyyatını qurmuş ölkələr üçün əslində o bir e, böhran deyil də bir fürsətdir. Buna görə də burada ikili yanaşma vardır. Bu baxımdan böhran bir hava vasitə, bəli, iqtisadiyyatın böyümüş e, Avropa üçün, eləcə də Çin üçün, Hindistan üçün və s. sahələr üçün də bəli, bu e, perspektiv olaraq müəyyən enerji böhranı şəklində gəlib çıxa bilər. Və amma düşünürəm ki, e, bu proses e, değildiyi qədər də bir qorxulu formada deyil. Neft qiymətləri möyəyyən həddə çatdıqdan sonra o e, belə deyək özü-özünə bazarın tənzimləməsi metodu ilə müəyyən həddə 110-120 dollar ətrafında tənzimləyəcək. Məlumat qündəyim ki, hətta bu investisiya həcmlərinin, yəni bizim qeyd etdiyimiz kimi azalması fonunda belə növbəti il deməli neft təklifində bazarda olan prosin 1.6 milyon, 1.5 milyon həcmində artış olacağı gözlənir. Yəni bu da o demək olur, deməyi əsas verir ki, yaxın belə deyək, bir neçə il ərzində belə də bir qorxulu tendensiya müşahidə edilməyəcək, amma növbəti illərdə, yəni 25-30-cu illər sonrası. Bəli, bu hər hansı bir problemləri gətirib çıxarmış olar. Buna görə də Aparo neft şirkətləri belə deyək, bu böhrmandan həm belə deyək, balanslaşmış siyasət vasitəsilə yəni, öz investisiyalarını diferensiasiya etməklə həm alternativ enerji, həm də enerji, e, deməli, ənənəvi enerji stansiyalarına investisiya yatırmaqla hər iki sahədə öz fəaliyyətlərini e, belə deyək, tənzimləmiş olurlar. Bu baxımdan da, deməli neft şirkətlərinin də böyük əksəriyyəti tədricən artıq neft şirkəti brendindən bir enerji şirkəti brendinə çevrilməklərlər. Fırsatdan istifadə edərək qeyd etmək istəyirəm ki, hazırda düşünürəm ki, SOCAR üçün də belə bir şərait yetişmişdir. Düşünürəm ki, State Oil Company brendindən artıq State Energy Company brendinə çevirmə haqqında məncə düşünülməyin vaxtıdır. Bunlar arasında fərqlər nədir? Sadəcə sözlərmi dəyişir, adlar mı dəyişir, yoxsa fərqli dəyişikliklər olar mı? Yəni adından da göründüyü kimi bilavasitə neft şirkətləri, neftqaz sahə üzrə, ənənəvi enerji resursları üzrə fəaliyyətlərini təmin edirlər, öz işlərini qururlar, investorlar yatırırlar, gəlirlərini götürürlər. Dünyanın məs ənənəvi enerji səhasında olan təhlükəsizliyin bərpasında öz rolunu oynamış olurlar. Amma enerji şirkətləri e, təkcə neftə məhdudlaşmır. Bura alternativ enerji, külək enerjisi, yaxşı enerji, bioenerji və e, termal enerji, yəni e, bütün enerji növlərini özündə cəmləmiş olur. Hazırda e, bir misal deyim, bizim işğal olunmuş ərazilərimizdə, məsələn, avtomatlaşdırılmış hidroloji e, stansiyaların bulaşdırılması ilə bağlı işlər gedir. E, paralel olaraq e, enerji, e, deməli, aslası hazırlanır. Hansısa alternativ enerji mənbələrindən daha e, belə deyə faydalı və səmərəli istifadə üçün. Şüururam ki, hazırda bu istiqamətdə müəyyən işlər gedir və bu işlərin yekunu olaraq da e, Socarda digər təbi əlaqə bildiyim qədərilə Socarda da bu istiqamətdə kifayət qədər investisiyalar artılıb, amma bunun davamlı olması və e, 2030 üzərində artıq bir e, neft şirkətindən bir enerji şirkətinə çevrilməyin e, məqamı yetişəcəkdir düşünürəm. Ki. Aydındır. Çox sağ olun Eldar Əzizbəyə təşəkkür edirik sizə. Qeyd edək ki, iqtisadçı Eldar Əzimovla dünya enerji böhranından danışıq və maraqlı bir təklif də gəldi əslində. Ənənəvi neft şirkətlərinin istiqaməti biraz dəyişərək enerji şirkətinə çevrilməsi ilə bağlı ki, alternativ enerji